Yanvarın 28-də Bakı və Abşeron yarımadasında bəzi yerlərdə ara bir yağışlı olacağı gözlənilir. Gecə yarımadanın bəzi yerlərində qısa müddətə intensivləşəcəyi, ayrı-ayrı yerlərdə yağışın sulu qarla qarışıq yağacağı ehtimalı var. Gündüz tədricən kəsiləcək. Mülayim şimal-qərb küləyi gecə və səhər ara bir güclənəcək. Havanın temperaturu gecə 1-4 dərəcə istidir, gündüz 4-6 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlıq və dağətə rayonlarda qar yağacağı gözlənir. Gündüz yağıntıda fasilə olacaq, ara bir tuman olacaq. Mülayim qəlp küləçəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcəcədir. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Gecə bəzi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var.